soruş oradan şey olan. Güzel hanım Azerbaycan halkının yolunda özünü şehit etti. Güzel hanım esas rahmet etmeyeni sebebini bu hakimiyetin bir rejimi kurban oldu. Hepsi olunan zaman Güzel hanımı 3 ay müddetine dava dermanı icazı vermedi. Ta ki görüş vermedi. Ben böyle cuman ediyorum ki bu hepsi olunan zaman hastalıklar yok. Artdı ve ona göre de bu yere gelip çıktı. Almanya'ya gitti muayene almağa, o da heç bir təsir olmadı. Onu bilirim ki, Güzel hanım bu hakimiyyətin qurbanı oldu. Türmədə həbsxana həyatında heç bilmək ki, Güzel hanımla orada necə rəftar etdi. Bəlkə də ola bilsin ki, həyatına orada da dərman qatdılar. Onu gördü Güzel hanım bu yeri gəldi. Xalqın, mən Güzel hanımı şəhid hesab edirəm. Güzel hanımın nasıl fəaliyyətləri var? Necə tanıyırsınız? Güzel hanımın mən 30 il mübarizənin önündə gedən bir mübariz xanım kimi. Mən Güzel hanımın Azərbaycan xalqının lideri sayıram. Güzel hanım bu xalqın yanında özünə qurban verdi. Demokratiya yolunda, xalqın azad demokratik bir cəmiyyətdə yaşamasının yolunda mübarizə aparırdı. Güzel hanım Azərbaycan xalqının şəxsən AKCP üzvlərinin qəlbindən heç vaxt sürünməyə ki, o bizim qəlbimizdədir. Biz Güzel hanımı həmişə qürur tutmuşuq. O, mən belə cümlə edirəm ki, biz onu həmişə qəlbimizdə, hamımızın evində şəkilləri asılacaq. Ona görə o bizim üçün unudulmaz böyük bir şəxsiyyət. Mən doğrudan da Güzel hanımı Azərbaycan xalqının liderisi hesab edirəm. Oh, sorry. Oh, sorry. Oh, sorry. Oh, sorry.